Adi vətəndaşların sizə bax bu gün qayıdırıq, yəni öz mövzularımıza. Adi vətəndaşların bu gün qayğılarından biri də odur ki, fəsillərin dəyişməsi zamanında, bax bu keçid dövründə xəstəliklərin sayı artır, xüsusilə zökəm xəstəlikləri. İş o yerə gəlib çatıb ki, bax gördüyünüz kimi verilişin iki aparıcısının ikisi də xəstədir. Səsimizdən artıq bunu hiss edirsiniz. Yəni bax bu gün hara gedirsən, görürsən ki, 3 adamdan biri xəstədir, qrip olub və hər kəs də bunu normal qarşılayır. Nə dərəcədə bu normaldır? Belə olmalıdırmı? Biz düşünürük ki, havalar dəyişəndə, istidən soyuğa, soyuqdan istiyə keçid olanda belə şeylər normaldır. Çünki biz buna alışmışıq. Amma istənilən xəstəlik məncə normal sayıla bilməz. Odur ki, bizim demək əməkdaşlarımız mövzunu araşdırmağa çalışıblar. Məlum olub ki, demək, yəni ölkənin baş infeksionisti ilə görüşüblər və məlum olub ki, bizim qrip dediyimiz əslində heç qrip deyilmiş. Bu, təzə yayılan bir virusdur və bu heç də qrip deyil. Biraz qorxuzdur məni bu anons, amma görəsən nə virusudur, bax bunu bir sujetdən öyrənəcəyik, baxaq. Mən də baş dövləsi, sonra ayağa qalxa bilmirdim, gəzə bilmirdim. Haradasa bir 3 gündür salmışam, amma yenə də həmin o virusun içimdə olduğunu bilirəm. Başım gicələnir, ürəyim bulanır. Belə özüm pis edirəm, mən çox başım ağrıdır. Tez-tez asqırıram dərslərdə, tez-tez yəni iPhone-a gedirəm ki, birdən uşaqlar da yaxını. Yanımdakı oturan uşaqlar da qıraqda dururlar ki, birdən nəsə keçib eləyər. Bizdə sinifdə Səmadlı bir qız var idi, başardı, çıxdı sinifdən, getdi evə. Xəstə olduğuna görə? Bəli. Burun axır, boğaz ağrıyır, halsızlıq əmələ gəlir. Eyni zamanda hərarət də qalxır. Son zamanlar insanlar arasında geniş yayılan bu virus, sadaladığımız əlamətlərə görə qripə bənzəsə də, lakin bu qrip virusu deyil. Bu barədə Xəzər Səhəri açıqlama verən Respublikanın baş infeksionisti Cəlal İsayev deyir ki, bu virusu yaradan havada olan dəyişkənliyidir. Qrip virusları qeyd elədi ki, xəstəlik ağır keçir, adətən daha ağır keçir. Qrip virusu zamanı xəstəlikdə ilk günlər intoksikasiya əlamətləri olur, sonra zökəm əlamətləri qoşulur. Bu xəstəlikdə zökəm əlamətlərinin intoksikasiya eyni vaxtda başlayır, bir ilə də ağırlığı ilə nəzərə çarpmır. Həkimin sözlərinə görə, virus ilə bağlı hələ ki xəstəxanaya müraciət edən olmayıb. Xəstəlik yüngül keçdiyi üçün vətəndaşlar ev şəraitində müalicə olunaraq 2-3 günə sağalırlar. Sinifinizdə var qrip olan? Bəli. 3 dənə. Bir dənə Kənan adlı uşaq var, bax onun qripdir. Bir-birinə keçir, sinifdə də uşaqdır, biri qrip olur, hər halda o birinə də keçməlidir. Öz övladınızı necə qoruyursunuz? Dərman veririk, məsələ, isti çay veririk, zoğalla çay veririk, məsələ, tez keçib gedir. Mən şəxsi özüm 65 yaşım var, ömür boyu xəstəliyi nədir bilmirəm mən. Soyuq bu dəqiqədə buz üstündə suda çimbəm mən. Özünüzü necə qoruyursunuz? Özümüzü adi şəhərdir, mən piyada gedirəm şəhəri. Gündə 10-10 kilometr, biri bu. Səhər və ya axşam yatarqana yeməkdən biraz qabağa, yatmamışdan ya da qabağa, ya səhər yeməkdən biraz qabağa, bir dilim salmışsa, o bütün mikroblarıdır. Yayılan yeni virusun adı isə məlum deyil. Həkim deyir ki, bu cür infeksiyalara yoluxmamaq üçün immunitet qüvvətli olmalıdır. Bunun üçün də xüsusilə qidalanmaya maksimum diqqət yetirmək lazımdır. Hər daxil olan virus insanda xəstəlik törətməz. Hər daxil olan törəcə insanda xəstəlik törətməz. Yəni burada orqanizmin fərdi xüsusiyyəti əsas rol oynayır. Əsasən xəstələnənlər kimlərdir? Orqanizmin immun qabiliyyəti aşağı olan insanlar, reaktivliyi aşağı olan insanlar, daha həssas insanlardır, onlar tez xəstəliyə tutma ehtimalı var. Həkimin sözlərinə görə qrip virusu soyuq havalarda yayılır. Hazırda hava normal keçdiyindən bu virus hələ ki baş qaldırmayıb. Ümumiyyətlə, bu keçid dövrü bir çoxlarının hər şeyə səbəb yəni, gətirdikləri bir məsələdir. Adətən bu keçkənlik dövründə yeni yetmələr aparırsın həkimə, nəsə problemləri olanda deyirlər, keçid dövrüdür, keçib gedəcək. Sonra müəyyən bir orta yaşında keçid dövrü var. Onda da bütün xəstəlikləri ondan izah edirlər. Sonda isə deyirlər ki, bu yaşlı orqanizmdir və bunda bu problemlər olmalıdır. Belə çıxır ki, hər şey təbiidir. Hər şeyi biz normal qəbul eləməliyik, amma yox, mən buna razılaşmıram və həkimin də son sözlərinə dəstək olaraq demək istəyirəm ki, biz orqanizmimizi möhkəmləndirməliyik, immunitetimiz çox güclü olmalıdır. Onun üçün də yerli meyvədən yemək lazımdır. Bəli, bəzən olur ki, Həmid, bir meyvəni yersən, tutaq ki, qarpızdan zəhərlənmə olur. 5 adam yer qarpızı, amma biri ancaq zəhərlənir. Bu nə deməkdir? Demək, zəif bənd həmən o adamımış. Demək, onun orqanizmində immunitet çox zəifdir. Çünki Azərbaycan naz nemətlərindən, Azərbaycan meyvələrindən, bu payız meyvə dövründə də az yeyib. Növbəti sujetimiz elə, bax, bu meyvələr haqqındadır. Az yiyib deyə